Salam. Xoş gördük hər birinizə. Əziz Baku Gardens səhifəsinin izləyiciləri, gözəl dostlar. Bu gün mən Tərlan sizlər üçün modern üslubda 10 sotda tikilmiş, yeni təmirdən çıxmış və yeni satışa çıxmış gözəl bağ evinin təqdimatına gəlmişik. Təqdimata keçməmişdən öncə kanalımız Baku Gardens kanalını bəyənərək abunə olmaq unutmayın və maksimum imkan daxilində dostlarla da paylaşın. Təqdimata başlayaq, əziz dostlar. 10 sot torpaq sahəsidir. Geniş otaqları var. İçəridə hamısını bir-bir çəkib göstərəcəm. Hal-hazırda bax, həyətində dayanıbıq. Üstü bağlı qaraşı, avtomatik jaluz qapısı. Qapısının arxasında da maşın saxlama olar. Giriş qapısı ayrıca. Gecə-gündüz avtomatik işıqlandırılması. Burada yerləşir bizim yay və qış vəsiti üst nəzərdə tutulmuş cam balkon. Mangal xananı da içəri salıblar burada. İstilpollan. Və inşallah keçici həyətin bütün hər tərəfinə çəkəcəyik. Ondan sonra da otaqları. Burada bizim geniş, böyük hovuzumuz yerləşir. Daşma hovuzdur, filtrli. Yeni təmirdən çıxıb xatırlatmaq istəyirəm. Və həyət sahəsi doğrudan da çox genişdir. Gözəl havası var. Evin bütün arxasına keçmək olur. Köməkçi otaq var evin arxısında. Də mən vaxtınız çox getməsindən yenə o yerləri çəkmirəm. İnşallah real alan olanda təbii ki, gəlib özü baxacaq. Qəşəng boy gülsəy, əkili. Burada Mətbəxdən bura çıxış var. İbirlə bu hissəsini də çəkirəm. Hasardan görüşü 1 metrdan çox məsafəsi var hər tərəfdən. Mən bura çox xoşuma gəldi. Görünür Hindistan kinolarını xatırlatdıla. Və keçək evin içərinə tanış olaq. Ya Allah, xoş gəlməşik. geniş, hündür, işıqlı bir evdə. İstipoldur. Bütün otaqlar bir-bir tanış olacaq homseylə. Birinci tanış olaq mətbəximizlə, sağ tərəfdə. Bəli, geniş, gözəl mətbəx mebeli hazır. Burdan sövə çıxışdır. Zal o qədər xoşuma gəldi məni. Bir də zalonun hündürlüyinə baxarı xahiş edim. O çox hündürdür. 4 metr yarımdır. Bəlkə də çoxdur. O köhnə evlərdə hündür. Bax, o stildə tikilib. Tavanın hündürlüyü çox böyükdür. Həm də evin belə dımda işıqlı olması çox gözəli görsənir. Burada yığım garzırobdu. Giriş hissədir. Və bir-bir otaqlarla tanış olaq. Burda bir otaqdır. Otaq kimi nəzərdə tutulub. Belə deyim, uşaq otağı kimi də istifadə eləmək olar. Yığım garzırob kimi də istifadə eləmək olar. Yəni otaq kimi nəzərdə tutulub. Burdan sonra evin Ümumiyyə sanitar qovşağı. Belə bir şey görməmişdim. Bax, birinci kərəmdir. Sanitar qovşağımda lüstrdür. Özünə ləziz. Gizli işıqlağı da var həmçinin. Əla. Yenilikdir bu. Və bir də xoşuma gələn cəhətlərdən biri oldu ki, qapılar çox hündürdür. 2 metr yarımlıq olan qapılardan da bəxtə çoxdu, 2 metr yarımından da çoxdu hündür qaplardır. Evin də qapları hündür olanda evə xüsusi bir gözəllik bəxş edir. Burada bir yataq otağı yerləşir. Bu yataq otağının özünə məxsus sanitüzeli var. Yəni geniş də olmasa otağında ayrıca sanitariya-qoşaqı var. Keçə növbəti otaqlarla tanış olaq. Burda bir e, yataq otağı yerləşir. Qəşəng. Burda böyük bir yataq otağıdır. Ayraca garderobu var. Sanitarlıq otağı. Garderobu da görəcəksiniz burda. Növbəti yataq otağımızla da tanış olacağıq burda. Hop, bu da çamaşırxana. Ayıraca əşyaları yığmaq üçün kiçik bir otaqdır. Xətlər çəkib adamlışdım, hazırdır. Qəşəng, çox xoşuma gəldi. Bir az fərqli bir dizayndadır və göz ağrıtmayan təmir olunub. Təmiri xoşuma gəldi. İnşallah ki hər kən bəyənəcək ekranda qiymət göstərilib. Baku Garden səhifəsinə görə izləyicilərdə xüsusi, ayrıca bir endirim olunur. Həyati bir də çəkirəm belə, qəşəng. Bu qədər iz dostlarım. Ev yeni təmirdən çıxıb, bağ evi yeni satışa çıxıb. Yerləşir Mərdəşən e, bu zonanın yolunda, Polis Akademiyasının arxasında bağlar massivində. Gözəl bir yerdə yerləşir. Əsas odur torpaq sahəsi çox genişdir, böyükdür. Sakit bir məhəllədir. Kim real baxmaq istəsə, əlaqə nömrəsi göstərilib, əlaqə saxlayıb gəlib yerində baxa bilər. Bizdən bu günlü bu qədər. Sağ olun, sağlamlıqla qalın. Növbəti çəkilişdə də görüşmək ümidilə. Sağ olun gözəl dostlar.